Salam, deyirəm bu TikTok doğrudan da bəzi insanların başını xarab eləyib, bəzi insanları isə hədiyyə həris eləyib. İndi sizə bir xanımdan söz açacağım və həmin xanım deməli TikTokda hədiyyə əvəzinə bəzi mahnıları oxuyur və elə hesab edir ki, doğrudan da gözəl oxuyur və buna münasibət yaxşıdır, əladır. İki videosunu sizə təqdim edəcəm, əvvəlcə birinci videosuna baxaq, sonra öz fikrimizi bildirək. Ya oxuyuram, sən də hədiyyə göndər. Bax deyirsən oxu, oxuyuram da enerjim gedir axı mənim. Oxuyuram gözüm üstə baş üstə. Allah bu nədir bir jeniyadır, həyat özündən bu jeniyadır, bomban astır eniyadır. Allah bu nədir bir jeniyadır, hələ deyirəm qızım azdır, birinin adı Gülnazdır, bir yanımda solmazdır, bir yanımda jeniyadır. Allah, Allah bu nədir bir jeniyadır, Allah bu nədir bir jeniyadır, həyat özündən bu jeniyadır. Bu xanımın kiməsə məsləhət, kiməsə nəsihət verən vaxtıdır, amma bu insanın elədiyi hərəkətlərə, oxuduğu mahnıya bax. Deyəcəksiniz ki, müasirliyidir, kim nə istəyirsə eləyir. Amma o yaşda o mahnı və hədiyyəyə görə elə bir hərəkət eləmək, valla mən bunu düzgün saymıram, bu biraz düşüklük çıxır. Hətta ikinci videosuna baxaq, ikinci videosunda xanım, bilmirəm, həkiminə öz minnətdarlığını bildirir. Ya elə bilir ki, o mahnı bunun şah əsəridir, o mahnı ilə özünü nümayiş etdirir. Hər halda baxa fikrimizi bildirək. Allah bu nə divizin yadı, həyat özünə ruşen yadı, bombanastın yadı. Ay doktor, can doktor. Hər yaşınız gözəlliyi var, hər yaşdan zövq almaq lazımdır. İnsan yaşlandıqca kamilləşməlidir, insan yaşlandıqca yəni ağla gəlməlidir, amma daha belə hərəkətlər eləmək, inanın ki, hədiyyəyə görə, nə bilim, hansısa bir şirə görə, hansısa bir hədiyyəyə görə belə bir hərəkət, belə bir düşüklüyün yeri yoxdur. İnanın mənə, mən buna bir düşüklük deyirəm, başqa ad, başqa obraz tapa bilmirəm.